Salam əziz məktəb dostları və mən izləyən valideynlər. Bugün yeni mövzuya başlamadan və qeyd etmək istəyirəm ki, laminasiya vəsaitlərim haqqında, eyni zamanda ödənişli WhatsApp qruplarım haqqında məlumat əldə etmək istəyirsinizsə, 057-728-9543 nömrəsinə yaza bilərsiniz. Ödənişli WhatsApp qruplarım 1-ci, 2-ci, 4-cü və məktəbə hazırlıq siniflərini əhatə edir. Laminasiya vəsaitlərim isə üzərində yazılıb silinə bilən, uzun müddət istifadə edilə bilən əlverişli vəsaitlərdir. Məktəbə hazırlıq siniflərində istifadə edib üstünlüklərini görəcəksiniz. İndi isə sizə məktəbə hazırlıq qrupum haqqında məlumat vermək istəyirəm. Məktəbə hazırlıq qrupunda, yəni WhatsApp qrupunda nələr paylaşılacaq? Hər gün, yəni həftənin 5 günü Azərbaycan dilindən iş vərəqləri, testlər, riyaziyyatdan tapşırıqlar, hər gün, yəni həftənin 5 günü həm Azərbaycandan, həm də riyaziyyatdan, məntiqdən, İş vərəqləri paylaşılacaq. Hər gün mövzulara uyğun PowerPoint proqramında hazırlanmış slaydlar, dərslər, yəni hansı günün mövzusu hansıdırsa, həmin mövzuya aid hər gün PowerPoint proqramında hazır slaydlar paylaşılacaq. Sınaqlar, diplomlar, tərifnamələr, xüsusi günlər, bayramlar üçün açıqçalar, divar yazıları bayram günləri üçün əyləncəli oyunlar paylaşılacaq. Türkü nə edir? Bəli, türkü ulduzları seyr edir. Uşaqlar, biz səma cisimlərini tanıyırıq. Məsələn, ulduz, ay, günəş və s. Planetlər və s. Bugün biz uşaqlar günəş sistemi haqqında danışacaq. Yəni, səma cisimləri haqqında. Uşaqlar, ümumiyyətlə siz səyahət etməyi sevirsiniz. Məsələn, hara səyahət etmək istəyirsiniz? Heç olubmuş uşaqlar kosmosa səyahət eləmək istəyirsiniz. Yəni, raket vasitəsilə kosmosa uçmaq istəmişsinizmi? Uşaqlar, biz bilirik ki, səma bizdən uzaqdadır. Günəş, ay yerdən çox uzaq məsafədə yerləşir. Biz həmin cisimləri görmək üçün teleskopdan istifadə edirik. Teleskopun köməyi ilə alimlər səmanı öyrəniblər və onlar üçün qaranlıq qalan, yəni bilinməyən suallara cavab tapdılar. Məlum olub ki, günəş də gecələr göydə gördüyümüz ulduzlar kimi bir ulduzdur. Yəni, alimlər kəşf ediblər ki, günəş də bir ulduzdur. Günəş ulduzu çox nəhəng isti şardır. Bu şar bütün canlılar, insanlar, heyvanlar, bitkilər üçün çox vacib olan istilik və işıq saçır. Günəş ulduzunun da öz ailəsi var. Bunlar planetlərdir. Planetləri səmada görmək olur. Deməli, uşaqlar, günəşin ailəsi nə olur? Günəş ulduzunun planetlər. Planetləri səmada görmək olar. Çünki günəş onları işıqlandırır. Günəş şüaları planetdən əks olunduğu üçün onları yer planetindən görmək mümkündür. Onlar parlaq ulduzlar kimi işıq saldıqlarına görə gecələr yaxşı görünür. Onlar ölçülərinə görə müxtəlif olub, günəşdən kiçikdir. Planetlərin sayı, yəni məlum olan 9 uşaqlar. Mən indi onları ardıcıl olaraq sadalayacağım. Merkuri, Venera, Yer, Mars, Jupiter, Saturn, Uran, Neptun, Pluton. Bunlara başqa sözlə günəş sistemi deyirlər. Yəni bu planetlər, uşaqlar, günəş sistemi deyirlər. Gəlin, uşaqlar, baxaq. Günəşə ən yaxın olanı Merkuridir. Daha sonra Venera planeti, Yer planeti, Mars planeti. Marsa qırmızı planet də deyirlər. Mars planeti. Marsdan sonra, baxın, bu planet Jupiter, Saturn. Bir dəqiqə, Uran, Neptun. Uşaqlar, sizcə biz hansı planetdə yaşayırıq? Bəli, günəşdən 3-cü uzaqlıqda olan yer planetində yaşayırıq. Bəs necə olur ki, onlar bir-birilə toqquşmur? Yəni, necə olur ki, uşaqlar, planetlər bir-birilə toqquşmurlar? Çünki onların hər birinin, baxın,
öz yolu var. Yer planetinin öz yolu var. Sonra Mars planetinin öz yolu var. Mars'ın öz yolu var. Saturn'un öz yolu var. Ona göre onlar birbirine toquşmurlar. Çünkü onların her birinin öz yolu var ve bu yolla onlar Güneş'in etrafında fırlanırlar. Planetlerin hareket ettiği yol orbit adlanır. Yani bu planetlerin hareket ettiği bu yol orbit adlanır. Bizim yaşadığımız planet Güneş'in etrafında fırlanan planetlerin üçüncüsüdür. 1, 2, 3. Üçüncü bizim planetdir. Bu bizim hakkında çox şey bildiyimiz yer planetidir. Çünkü biz yer planeti yaşadığımız için yer planeti hakkında çoxlu məlumatımız var. Yani yerdə olan dağlar, dərələr, su hövzləri hakkında, canlılar hakkında. Bəs yaxşı uşaqlar, bizim planeti, yer planeti digər planetlərdə nə ilə fərqlənir? Siz ümumiyyətlə heç eşitmişsinizmi ki, digər planetlərdə yaşayış olsun? Xeyr, yaşayış yalnız yer planetindədir. Və bu xüsusiyyət yer planetini digər planetlərdən fərqləndirir. Biz günəşin də gecələr səmada görünən ulduzlar kimi bir ulduz olduğunu bildik. Günəş olmasa nə baş verir? Günəş olmasa uşaqlar yer üzü qaranlığa qərq olar. Və planetimizi istəyəcək bir səma cismi olmaz. Tapşırıq 3-ə baxaq. Açar sözlərə uyğun olan təsvirləri tap və haşiyəyə al. Deməli uşaqlar. Uşaqlar, mən indi bir-bir buradakı təsvirlərin adını çəkəcəm. Siz isə həmin təsvirləri dahil alacaqsınız. Əminəm ki, artıq bunu sinifdə yerinə yetirəcəksiniz və ya da yetirmişsiniz. Günəş, yer planeti, meteoroid, raket, kosmonavt, teleskop, peyk, ulduzlar. Uşaqlar, bir də gəlin başa qayıdaq. Kosmonavt nədir uşaqlar? Kosmonavt, yəni göyə uçan, raket vasitəsilə göyə uçan insandır. Və onun geyindiyi, baxın, onun geyindiyi. Bu kosmosa uçacaq. Yəni, göylər kosmosa adlanır. Yəni, ulduzların, günəşin, ayın olduğu həmin o məkan kosmos adlanır. Kosmosa raket vasitəsilə uçurlar və uçan şəxs də kosmonavt adlanır. Kosmonavtın giydiyi paltar skafandr adlanır ki, həmin o skafandr vasitəsilə kosmonavt nəfəs alır rahatlıqla. Globus. Uşaqlar, globus isə yer kürəsinin kiçildilmiş formasıdır. Tapşırıq 4-ə baxaq. Suallara cavab ver və uyğun şəkli haşiyəyə al. Kosmosa nə ilə uçmaq olar? Raket vasitəsilə. Kosmosa kim uçacaq? Sizcə dalğıc, yanı söndürən yoxsa kosmonavt? Bəli, kosmonavt. Yerin süni peyki hansıdır? Yerin süni peykidir. Yerin təbii peyki isə aydır. Aya nə ilə baxmaq olar? Mikroskop, lupa yoxsa teleskop ilə? Bəli, teleskop ilə. Uşaqlar, indi mən sizə yenə bir mətn oxuyacağım. Siz də uyğun təsvirlərin altındakı dairələri rəngləyəcəksiniz. Ay niyə itir? Son günlər sincab çox həyəcanlı idi. Maral soruşdu. Nə olub, sincab qardaş, niyə ora-bura vurulursan? Gecə üçün ərzaq tədarükü görmək lazımdır, deyə sincab cavab verdi. Sən heç fikir verməmsən, ay gündən günə kiçilir. Belə getsə, bir neçə gündən sonra ay yoxa çıxacaq. Meşə zil qaranlıq olacaq. Göz gözü görməyəcək. Gecələr necə yemək tapacaq? Maral cavab verdi. Yox, heç fikir verməmişəm. Məncə sən uydurursan.
Baxın, burada onlar maral və sincab söhbət edirlər. 3 gündən sonra qaranlıq düşən vaxt onlar yenə görüşdülər. Sincab marala dedi, bir aya bax, az qala yarısı qalıb, gördüm, mən deyən düz çıxır. Baxın, burada da artıq onların ikinci söhbəti olur. Maral gördü ki, sincab doğru deyir. Tez tülkünün yanına qaçdı. Tülkülərlə, ay yoxa çıxır, gecə üçün yemək tədarükü görmək lazımdır. Hanı, tülkü göyə baxdı. Ay yerindədir ki, hə yerindədir, ancaq o kiçilir. 3 gün bundan qabaq böyük idi, özüm görmüşdüm. Bəli, burada maral tülkü ilə söhbət edir ki, ay balacalaşır. Bir azdan bütün meşəyə xəbər yayıldı. Ay yoxa çıxır, hamı iclasa toplaşsın. Bütün heyvanlar göyə baxırdı. Qaranlıq səmada ayın kiçik bir hissəsi qalmışdı. Baxın uşaqlar, burada da artıq. Ayı dedi. Məgər ay belə olmur? Çaqqal cır səslə çığırdı. Yox, yox, ay dəyirmə olur? Şir dedi. Yaxşı, sakit olun. Gəlin gedək bayquşun yanına, ağıllıdır, deyir məsləhət verər. Bəli uşaqlar, burada heyvanlar yığışıb söhbət edirlər. Heyvanlar bayquşun yanına gəldilər. Bayquşa əhvalatı danışdılar. Bayquş dedi, sizin heç dünyadan xəbəriniz yoxdur ki, yaxşı, mən sizə ayın nəyə görə kiçildiyini başa salaram. Baxın, burada neyini yer? Bayquş ağıllı olduğu üçün heyvanlar onun yanına gəlirlər və bayquş da başlayır onlara danışmağa. Bayquş 3 alma göstərib onları budaqdan yanaşı astı. Sağ tərəfdəki almanı göstərib dedi. Baxın, bu günəşdir. Ortadakı yerdir. Sağ tərəfdəki aydır. Biz indi yerin aya tərəf olan hissəsindəyik. Baxın, bu yer planetdir, bu da aydır. Biz indi yerin aya tərəf olan hissəsindəyik. Günəş əks tərəfdə olduğuna görə bura qaranlıqdır. Ancaq günəşin şüaları ayın bir hissəsini işıqlandıra bilir. Deməli, uşaqlar, yer planeti aya tərəf baxdığı üçün, döndüyü üçün günəşin əks tərəfindədir. Sadəcə kiçik bir hissəsi görünür. Günəş əks tərəfdə olduğuna görə bura qaranlıqdır. Ancaq günəşin şüaları ayın bir hissəsini işıqlandıra bilir. Qalan hissəsinə isə yerin kölgəsi düşür. Baxın, bu qaranlıq hissəyə isə yerin kölgəsi düşür. Ona görə də bizə elə gəlir ki, ay kiçilib. Bayquş ayın itməsini izah etdi. Heyvanlar ayın nə üçün itdiyini başa düşdülər. Uşaqlar, sincab niyə narahat olmuşdu? Bəli, ay yavaş-yavaş kiçildiyi üçün narahat olmuşdu. Bayquş ayın itməsini necə izah etdi? Düzdür, artıq mən bunu danışdım, amma bir də danışım. O deyir ki, yer planeti aya baxan tərəfdədirsə, deməli, günəş əks istiqamətdədir. Və sadəcə günəşin bir hissəsini görürük, işıqlandırır. Və qaranlıq hissəsi ayın kölgəsidir. Sən ayın formasının dəyişməsini görmüsənmi? Uşaqlar, əminəm ki, siz göydə ayı həm bütöv formada görmüsünüz, həm də belə yarım formada görmüsünüz. Düz, bu tam da yarım deyil, yəni bu formada ayı görmüşük. Tapşırıq 3-ə baxaq. Hekayənin ardıcıllığını tap və uyğun rəqəmləri qoy. Birinci, sincab maralla söhbət edir. İkinci, söhbətə digər heyvanlar da qoşulur. Bayquşun yanına gəlirlər və burada isə bayquş onlara izah edir. Heyvanlardan kim ayın itməsini birinci gördü?
Bəli, ayın itməsini birinci sincab gördü. Ayın itməsinin səbəbini onlara kim izah etdi? Bəli, bayquş izah etdi.